kim danışır, fahiş edilir, kim əsəb söz verilir, ne bilir, kim danışır. Hər şəhid ailələri, şəhid ailələri özləri. Hamımızın qarşısında bütün şəhid ailələri adından minnətdarlığımızı bildiririk. Bütün bu möhtəşəm qulağın açılışında əziyyət olanların qarşısında minnətdarlığımı bildirirəm. Çox sağ olun, Marif. Allah ömrünü uzun eləsin. Sənin kollektivini Allah ömrünü uzun eləsin ki, belə bir artıma artdığın, belə bir kişi əsəyə gətirdin. Bildiyiniz kimi şəhidlərimiz bizim qürur yerimizdir. Onlar bizim başımızın tacıdır. Biz nə qədər işlər görsək də, nə qədər onlar haqqında işlər görsək də, onların əvəzi verənlərdir. Bugün onların qanı bahasına, tötürən qanlar bahasına torpaqlarını işğaldan azad olur. Allah sizə səbir versin, Allah sizə səbir edin. Allah səbirini versin. Şəhid olmaq nə qədər möhtəşəm, nə qədər alicənab, nə qədər ucadsa, onun dərdi çəkməkdir o qədər ağır. Yəni, ömrü boyu o dərd beş günün sürətindən geçir. Allah səhərdən gəlir. Bir sənə gəlirsə şəhidimizin, gəl deyirək, Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Şəhidlərlə var. Oğul kəsin, gəlin, həm yap. Sağ ol. Tüm şəhid ailələrinə, duyurlarına minnətdar edirəm. Sağ olsunlar, bu qədər əməyə qarşısın. Əməyə qarşısın, Allah kəmədə olsun, sağ olsunlar. Çok sağ olun. Allah sizlere de sabır versin. Bismillahirrahmanirrahim. Elhamdülillah. Rabbil alemin. Errahmanirrahim. Mali şiyahım etti. İyyesene bu da veyyesene isteyin. Üstüne sıratın isteyin. Sıratın lezine enem tabihim. Eylül merzub aleyhim ve elyazalim. Bismillahirrahmanirrahim. Kulfallahu ehad. Allahu semed. Ləm yəlik və ləm yələd və ləm yəkullah çuvə nəhəd Allahın məsəldə əvə mühəmmədin və alimədən Allah şəhidlərimizin hamısına rəhmət eləsin. Şəhidlərimiz hamısı qardaşdır, hamısı hər ailədən olmasa da hamısı qardaşdır. O qalanlar da bizim dərdimizi çəkiblər. Allah eləsin ki, bir də unutmayaq. Ermənilərin bizə elədiklərin heç vaxt unutmayaq. O torpaqlar qanla sularılır. Burada hər cürə təminatımız olsa da Allahın köməkliyi ilə o torpaqlara qayıdacaq. Allah şəhidlərimizin hamısına rəhmət eləsin. Onlar İmam Hüseynin davamçılarıdır. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Gəbri. Gəbri. Fatma da gördüyü Allah qurban ki, bütün şəhidlərini rəhmət eləsin. Çox sağ olun, Aylaçın cəmatı, Kəlbəcər cəmatı, Ağdamın cəmatı. Çox sağ olun ki, siz bizim balamızı dəyərləndirirsiniz. O səhsənin balanı deyil, hamımızın balası. Çox sağ olun, hamımızın balası. Minnətdarım sizə. Hamımızın balası. Ana kimi, bir şəhid ana kimi sizə çox-çox minnətdarım. Biz sənin qarşında baş əyirik. Hazır. Bu qarın qardaşı bu deyəm. Allah kəməniz olsun, bütün əziyyət çəkənlərə minnətdarlandırıram. Çəkir. Musa. Allah bütün şəhidlərimizə rəhmət eləsin, qəbirləri nurla dolsun, ruhları şad olsun. Allah Müzəffər Ali Baş Komandanı, prezidentimiz Cənab İlham Əliyevə can sağlasın. Onun rəhbərliyi ilə ordumuz torpaqlarımızı işğaldan azad elədi. Allah ordumuzu qorusun. Allah şəhidlərə bir daha qəni-qəni rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Burada da əmək olanların hamısına təşəkkür edir. Bu təşəbbüsü irəli sürür. Bura bizim ant yerimiz, bura bizim ziyarətgahdır.
Onu təşkililər günün axtarım. Çox sağ olsunlar. İşləyənə, ustiyə, fəhliyə, burada çalışanlar namazına dərin təşəkkürümüz bildirir. Çox sağ olsunlar. Allah şəhidlərimizə rəhmət eləsin. Əziyyət olanların Allah köməyində olsun. Özünüz dediniz. Mən də Xurşun adından bir daha bir işi görənlərin hamısına minnətdarlığımı bildirirəm. Ant yerimizdir, əbədi yerimizdir. Bu özü də qardaşımdır. Həmən döyüşlərdə iştirak edib, qardaşım şəhid olan gündə özü də yaralanıb. Səhhəti ilə bağlı düşündə bir az problem olduğu üçün onun rəhs sözləri mən deyirəm. Xurşun adından hamıza minnətdarlığı bildirirəm. Çox sağ olun. Xurşun Ali, Suhay Məlik. Vətən oğlu, vətən qurbanı, vətənə verdiyin gücü canı, sənlə fəhridir, bəncə Zuhana, layla, şəhidin layla. Sağ ol, Allah sizə verir. Sağ ol. Maldalarımızdır. Bugün açılışına yığdığımız bu abidənin yani, şəhidlərimizin xatirəsini əbədiləşdirməklə bağlıdır. Allah təşəbbüskarlara kömək olsun, şəhidlərimizə rəhmət eləsin. Amin. Bizim sınmış qürurumuzu bərpə edib şəhidlər. Öz qanı ilə, bazilərimizə can sağlığı versin, onların qanına sıvarlığı torpaqlar. Bu xatirə kompleksində təşəbbüskarlarına da, icraçılarına da minnətdarlığımızı bildirmək onların xatirəsini, yəni çox az da olsa əbədiləşdirlər. Əziz şəhid ailələri, əziz qəsəbə sakinləri, bugün Respublikamızın hər yerində, hər kəndində, hər şəhərində, hər bölgəsində şəhidlərimizin adı əbədiləşdirilir. Onların xatirəsinə bulaq kompleksləri, başqa xatirə abidələri ucaldılır. Mən bugün bu kompleksin açılışında, onun təşəbbüsündə iştirak edən Marif başda olmaqla hamısına təşəkkür edirəm. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Yunus müəllim qeyd etdiyi kimi, doğrudan da onlar bizim bütün Respublika əhalisinin sınmış qürurunu bərpa etdilər. Biz onlarla fəxr edirik. Hər gün, hər səhər. Allah onlara rəhmət eləsin. Amin. Bütün şəhid ailələrinə Allahdan səbir diləyirəm. Allah rəhmət eləsin. Sağ ol, Marif, sən də çox sağ ol. Hörmətli yığıncılar iştirakçıları, hörmətli şəhid ailələri, valideynlər, şəhid yaxınları, bugünkü bu abidə memorandumu sizin kəndin tərəfindən təşəkkür olunmuşdur. Allah şəhidlərimizə rəhmət eləsin. Şəhidlərimiz bizim qürur yerimizdir. Dünya çapında bizim alnımızı açıq elədi. Dünyada bugün bizim bir sözümüz var. Dünya bizlə hesablaşır. Bugün bu bulağın, bu memorandumun inşasında zəhmət olan hər bir adama təşəkkür edirik. Ümumən, bu 195 min vəli qəsəbənin bütün vətəndaşlarına, yəni mən bilirəm, bunların hamısı təşəbbüs göstərir. Hamısı bu işə təşəbbüs edir. Onların hər birinə öz adımdan, rəhbərçiliyim adımdan çox-çox təşəkkür edirəm. Allah onlara rəhmət eləsin, qəni-qəni rəhmət eləsin. Onlar bizlər, bizim ant yerimizdir, bizim qibləgahımızdır. Biz hər zaman onlara borçluyuq. Əbədi onlar bizim qəlbimizdə yaşayacaq. Allah onlara rəhmət eləsin. Amin. Amin. Allah rəhmət eləsin. Bütün şəhid valideynlərinin qarşısına baş əyirəm. Nə zəhmət çəkmişsə, hal xoşlar olsun. Təşəkkür edirəm ki, hamısı gəliblər bura, bizi eşidiblər. Çox sağ olun. Rəhbəriyyət təşəkkür edirəm, şəhid ailələrinə təşəkkür edirəm. Hamısının qarşısına baş əyirəm. Allah rəhmət eləsin şəhidlərimizə. Əzizlərimizə can sağlığı. Sağ ol. Allah sağ olun. Bir dəqiqə gözlə, bir dəqiqə. Ana gözlə, bir dəqiqə. Məkanı cənnət olsun, ruhları şad olsun.
Şehitlerimiz kanıyla tarih yazdı, torpaqlara yol açtı, sözü sağdı. Gel şehitlerin sesinden kanına, canım kurbandı, Allah rahmet eylesin. Şehitlerimizin soyu olmayı, onlara rahmet demeye adamın gücü geldi. Kurşun adımdan hamınıza minnettarlığımı bildiririm. Kurşun adımdan hamınıza teşekkür ederim. Şöyle bir bayat diyebilirsen mi? Tamam, bu hayatı dedi. Şehitlerin adıyla yollarını kurban verir. Vatan torpağına garip verir. Kanımı çöktüm bu torpağa. Şehitli adını alacaktım. Şehitli adını kan aldım. Şehit hadi sen de. Şehit anasını açtı. Kara saçlarını ak örmek için ömrümün dışından kar eləmişəm. Alışan sireni söndürmek için duman tiskin olup sen eləmişəm. Demek ki tək oğlun vəfasız tuttu. Şamımı söndürdü, evimi yıktı. Dözülməz dert verib, canımı sıxdı, sağalmaz yarana köz ələmişəm. Deyirəm, qoy sənə təsəlli olsun, vətən şəhidləri heç zaman ölməz. Qanımı siləyib, ana torpağın sinəsi üstünə gül ələmişəm. Əlində şəklini tutub baxırsan, doğmuşsan göylərin yaz buludu tək. Hər gün gözlərində şimşəklər saxır, o solğun söhrənə sel ələmişəm. Bilirəm, ay ana, ey canım ana, unutmaz bu elin, bu obam səni. Xalqımın qəlbimə şücaət ilə qələbə sevincli nur ələmişəm. Allah sənə şəhidlərimizə rəhmət etsin. Yalçın, irəl dur, sən də möhkəmləndir. Qarlar qazıldı, saysız hesabsız. Dağ boyda igidlər bayraq uğrunda. Bu millət yolunda, vətən yolunda. Torpağa getdilər, torpaq uğrunda. Şəhidlik ən böyük zirvədir onsuz, şəhidlik əbədi yaşam deməkdir. Xalqın hər şəhidi bu millət üçün ən əziz, ən böyük adam deməkdir. Diş saxla başını şəhid bacısı, şəhidlər ölməyib yaşayır yenə. Bir qardaş itirdin, yüz qardaş tapdın, bütün qeyrətlilər qardaşdır sənə. Allah şəhidlərimizə rəhmət etsin. Sağ olun, sağ olun. Onlar da hörmətli tədbir işçiləri, əziz şəhid valideynləri, bu gün şəhidlərimizin uzaq xatirəsinə açılmış qulağa tədbir işçiləri toplaşmışam. Ulaşmışıq. Bugün hamımız üçün kədərli olsa da gururlu və başı ucalıqla qeyd edə bilərik ki, şəhidlərimiz bizim üçün azadlığı, məsələmiz uğrunda gedən döyüşlərdə qəhrəmancasına hələk olmuşdur. Bugün biz öz gələcəyimizin vətənpərvərləri olan bağçamızın vətənpərvərlərindən söz vermək istəyirəm. Möhkəm. Şəhidimizin həmşəqi, namıqın həmşəqi, həmşəqi. İçiklərim var olsun, oğlun qızın səninlə, dən baxdı yar olsun. Ay oğul saban canı, qıydığım vətən sağasın. Gülər yüzün qoyduğum vətən sağasın. Mən qələm aldım əlimə, söz toxudum ilmə, söz söyledim bu ələm, yaydığım vətən sağasın. Qanlı yollar açılsa, müstəqdən qaça-qaça, dünyada sənsin, balıb olmaz, tapılmaz. Balıq yəmişim. Qoparmayın şəhid aqlı yaramı, düşmənlər duymasın bu fəryadımı. Bilmirəm sevinim ya ağlayım mı, adın tarixlərə yazdı şəhidlər. Haqqın dərcahına qalxdı şəhidlər. Ay ana saçını dərddən ağartma, gəlib gedənlərdən oğlunu sorma. Qara vəxtim deyil ki, amma alışma.
Adım tarihlere yazdı şehitler. Hakkın dercana kalktı şehitler. Allah rahmet eylesin. Ne oldu? Allah şunları olsun. Bir şey bulalım. Aziz tatatsam bana iki derin para olsun. Oğun kızın seninle dayım bahtiyar olsun. Pazarlığa kazıldı, sessiz sessiz. Dağ boyda igitler bayrağında, bu millet yolunda, bu vatan yolunda. Torpağa gittiler torpağında. İşaretli kembe sivat olsun. İşaretli kebedi yaşam demekti. Halka her şehirde bu millet için en aziz, en büyük adam demekti. Biz saklar başını şehit atısı. Şehitler ölmeyip yaşıyorlar yine. Bir kardeş yitirdiğimiz kardeş yaptım. Bütün yeğretler kardeş dersine. Allah rahmet eylesin. Sağ olun. Geçti korkma sağ olun. Alt avın içinde danışan nesil. Allah'ın mehli. Aziz tətbişdaşlarım, aziz şəhid ailələrim, hər birinizi salamlayıram. Bugünkü göstərilən bu gözəl təşəbbüsə görə əmək keçən hər bir şəxsə öz minnətdarlığımı bildirirəm. Bütün Azərbaycan, bütün sizi tanıyanlar, qəsəbə, fəhlə qəsəbəsinin, kəndinin, sakinlərinin, hamısının balasıdır sizin övladlarınız. Başınızı hər zaman diş tutun. Mən burada çıxışlara fikir verdim. Hər birimiz sakit, ampulada çıxış etdik. Mən çox istəyərdim ki, yəni elə bir vəziyyətdə çıxış edək ki, çünki şəhidlər bizim azadlıq müjdəçilərimizdir. Şəhidlər bizim dünyaya söz deməyimiz üçün açarımızdır. Ona görə də ürəkdən çıxış eləməliyik. Ürəkdən, yəni sakit tərzdə deyil. Çünki bir tərəfdən doğrudur. Biz kədərlənirik. Öz gənc həyatlarını tez başa vurdular. Ancaq onlar bizim dünyaya olan sözümüzdür. Dünyaya olan qıfılımızın açarıdır. Çünki biz kiçicik bir dövlətik. Dünya bizim yalnız Xəzər sahili kiçik bir dövlət kimi tanınırdı. Ancaq 2020-ci ilin sentyabrından sonra bütün dünya Azərbaycan öz sözünü deyə bildi. Və görürsünüz, dünya ölkələri ilə prezidentimizin görüşü zamanında deyir ki, prezidentə ki, sən necə etmisən bilmirəm, hər kəs sən axtarır. Nömrənə də zəng çatmır, yəni prezidentlə, bizim prezidentimizlə danışmaq artıq dünya ölkələri üçün, Avropa ölkələri üçün mühüm bir əhəmiyyət daşıyır. Ona görə də bizim dünya sözümüzü deməyə, bizim bütün dünyada bir qürurlu, mərd ölkə kimi tanınmamızda məhz şəhidlərə borçluyuq. Və heç zaman kədərlənməyin ki, övladınız rəhmətə gedib. Xeyr, onlar hər zaman yaşayır və bütün Azərbaycan xalqının qəlbində, bütün Azərbaycan xalqının ürəyində hər zaman yaşadığımızı da biz illər ərzində də inşallah sübut edəcəyik. Hər zaman mən istəyərdim ki, şəhid valideynləri, şəhid yaxınları başımızı diş tutasınız. Çünki bizim dünyada olan sözümüzün, dünyada olan mərd, qorxmaz, şücaətli bir xalq kimi təsdiq olunmağımızın əsas səbəbkarları məhz sizin övladlarınızdır. Allah hər birinə rəhmət eləsin. Onlar ölməyiblər. Əlbəttə ki, bizim qəlbimizdə yaşayıblar və bundan sonra da yaşayacaqlar. Şəhid ailələr, sizə Allahdan xoş dilərim. Bizim Ali Başkomandanımıza, ordu generallarımıza, hamısını Allah canı sağ eləsin. Allah şəhidlərimizə qəni qəni rəhmət eləsin, qazilərimizin canı sağ eləsin. Şəhidlərimiz bizim başımızı uca, qürurumuzu yüksəldir, bizi Azərbaycan, bilacaq Azərbaycanımıza kütöyləşdirir.
Azərbaycanı, bütün Azərbaycanı. Onların qarşısında baş əyirik, onların valideynlərinin qarşısında baş əyirik. Allahdan onlara rəhmət diləyirik. Biz də prezidentimizin belə bir şüarı var. Qarabağ Azərbaycandır. Qarabağ Azərbaycan eləyən həmən şəhidlərdir. O şəhidlərin qarşısında baş əyirik. Allah onlara qəni-qəni rəhmət eləsin. Allah onların valideynlərinə səbir versin. Allah onların valideynlərinin həmişə başını üzə. Allah rəhmət. Bir dənə hər kəsdən xahiş edirəm. Oran asanda alqışlardan asanda.